Miladdan 1160 il əvvəl. Babil ölkəsinin cənubunda yerləşən Fəttan Aram şəhəri. Ey böyük İştar, ey ana Tanrı, ey mehriban Tanrı, ey pak, ey bar verən, ey dünyaya gətirən, bu uşağa şəfa ver, onun pərişan anasını sevindir. Bu uşağın anası sənin dərgahına qiymətli hədiyyələr gətirməyə əhd eləyir. Mən böyük İştardan sənin uşağının sağ qalmasını istədim. O mənim istəyimi qəbul elədi. Gedin, övladınızı elə böyüdün ki, İştarın davamçılarından olsun. Sizə və böyük İştara təşəkkür eləyirəm. Salam olsun mehriban İştara. Sizə təşəkkür eləyirəm. Övladım ölüm halındaydı. Sən onu diriltdin. Ey böyük İştar, istəri qoru. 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 Ey böyük İştar. Şübhəsiz bu uşaq da bizim övladımız kimi şəfa tapacaq. İştar qüdrətli və mehriban tanrıdır. Mütləq ona şəfa verəcək. Mütləq verəcək. Gedək. Nə olub sizə? Mələklər sizə səcdə etdikləri halda siz əllərinizlə düzəltdiyiniz bütlərə səcdə edirsiniz? Bütün varlıq aləmi insana təslim itayətində olduğu halda siz cansız daş parçasının qarşısında baş əyirsiniz. Sən bu sözləri özündən deyirsən, boş yerə bizim tanrılarımızı təhqir eləyirsən. Mən bu sözləri özümdən demirəm. Mən Allahın göndərdiyi peyğəmbərəm, sözlərim də Allahın kitabındadır. Bu gördüyünüz səmavi kitab, cəddim İbrahim peyğəmbərə nazil olan səhifələrdir. Mən onun dininin davamçısı və kitabını təbliğ edənəm. Bunu özümdən demirəm. Bizim tanrılarımızı təhqir eləmək həmin səmavi kitabda yazılıb? Təhqir eləmirəm. Sual eləyirəm. Əgər bilirsənsə cavab ver. Yox, əgər bilmirsən, onda dediklərimi qəbul et. Mənə deyin görüm. İştar məbədindəki əllərinizlə düzəltdiyiniz bütlər sizin xaliqinizdir, yoxsa məxluqunuz? Siz İştara hökmranlıq edirsiniz, ya İştar sizə? İştar sizin ağanızdır, yoxsa siz onun ağası? Əgər İştar cansız daş parçasıdırsa, bəs mənim övladıma necə şəfa verib? Doğrudur. Bəs buna nə deyirsən? Düz deyir. Biz də gördük. İştar onun evladına şəfa verdi, mən gördüm. Evladına sənin fəryadını eşitdiyi üçün hər şeyi bilən ali varlıq şəfa verdi. İştar yox. Sən ondan başqasına pənah aparsan da, başqasından kömək istəsən də, o bütün bəndələrin halından xəbərdar olduğu üçün sənə də rəhm eləyib, evladına şəfa verdi. Sənin gözün yalnız zahirdə olanları gördüyü üçün əsl şəfa verən həqiqi Tanrının əvəzinə İştarı görürsən. Uzun sözün qısası, Yaqubun sözünün canı budur ki, öz tanrılarımızdan əl çəkib, onun Allahına pərəstiş eləyək. Belə deyil? Öz tanrımızdan nə xeyir görmüşük ki, indi də sənin Allahından görək. Mən sizi uca olan Allaha pərəstiş etməyə çağırıram. Varlıqların ən üstün olanına. Biz hardan bilək ki, sənin Allahın başqa Allahlardan üstündür? Hardan bilək ki, sən və sənin tək tanrın İştarın kahinləri kimi var dövlət yığıb özünüz üçün çalışmayacaqsınız. Hamınız bilirsiniz ki, mən Laban üçün çobanlıq eləyirəm. Özümün də heç bir varım yoxdur. Məyər bu vaxta qədər sizdən nəsə istəmişəm? Gecə-gündüz çobanlıq eləməyimdən başqa məndən nəsə görmüsünüz? Əgər bundan sonra istəsən necə? Bu vaxtacan istəməyə gücün olmayıb. Yoxsa sən də kahinlərlə geri qalmazsan. Hamınız bir-birinizin tayısız. Çünki qüdrətinə sığındığınız tanrıların hesabına öz qarnınızı doyurub, xəzinələrinizi doldurursunuz. Mən səni başa düşürəm. Yeganə xəstə evladını itirəndə kimsə sənə kömək eləmədi. Nə cadugar istər, nə də İştar məbədinin tanrısı. Bütün tanrılardan üz döndərməyə haqqın var. Məbədin gücsüz tanrısı olan İştarla mənim işim yoxdur. Sözüm sənin gözə görünməyən Allahın barəsindədir. Onsuz da kifayət qədər soyuq daş tanrıların əlindən zülüm çəkmişik. Başqa Allaha taqətimiz qalmayıb. Kahinlər gəldi. Kahinlər gəldi. Tez ol, qaç. Qaç, Faris. Bu tərəfdən. Gedin. Gedin tutun. Toxunmayın ona. Qoymayın qaçsın. Tələsin. Axı o heç nə eləməyib. Bıraxın onu. O günahsızdır. Xahiş eləyirəm. Ondan işiniz olmasın. Əgər Əmir Labanın kürəkəni olmasaydın, səninlə nə eləyəcəyimi bilərdim. Mən nə səndən, nə də keşikçilərindən qorxmuram. Dağılın. Yaqubun küfürlü sözlərinə qulaq asmayın. Dağılın. Gedin. Məyər görmürsünüz? Yaqubun küfürlü sözlərinə görə Fəttana qıtlıq üz verib. Düz deyir. Dağılışın. Nə qədər ki İştarın qəzəbinə düçar olmamışsınız, çıxın gedin. Dağılın. Əgər yağış yağmasa, Fəttan cəmaatının əkdiyi bütün məhsullar məhv olacaq. Ümidvaram Allah tezliklə öz rəhmət yağışını bu şəhərə nazil eləyər. Ata, orada nə olub? Bu, Fəttan əhlinin qədim adətlərindəndir. İştarın düşmənlərini mancanaqlarla oda atırlar. Günahı nədir? Böyük kahin, onu bağışlayın, bizə rəhm eləyin. Bırakın məni. Axı mənim günahım nədir? Mən nə eləmişəm? Bırakın məni. Siz sürünün yanında dayanın, gedim görüm orada nə olub. Bırakın məni. Bizə rəhm eləyin. Mən nə eləmişəm axı? Bırakın məni. Bırakın. Yox. Çoban Yaqubdur, Əmir Labanın bacısı oğlu. Böyük kahin, bizə rəhm eləyin. Faris günahsızdır. Kafirin cəzası budur. Ey Fəttan cəmaatı, mənə kömək eləyin. Mən günahsızam. Gərək cəzasını alsın. Mən günahsızam. Fəddan cəmaatı, mənə rəhm eləyin. Mənim günahım yoxdur, rəhm eləyin. Müttəhim Faris İştarın düşmənidir. O İştara daş ataraq onu nalayiq, yaramaz tanrı adlandırıb. Fəddan cəmaatının qədim adətinə görə böyük tanrı İştara hörmətsizlik eləyənlər mancanaqla odun içinə atılmalıdır. Bırakın məni. Axı mən nə eləmişəm? Mən özümü müdafiə eləmişəm, ey Fəddan cəmaatı! Özümü müdafiə eləmişəm. Bırakın məni. Bırakın məni. Biçarə Faris. Mən günahsızam. Mənə rəhm eləyin. Ey Fəddan cəmaatı, mənim günahım nədir axı? Nədir mənim günahım? Mən günahsızam. Bırakın onu. Mən günahsızam, bırakın məni. O günahsızdır. Ey böyük kahin. Ey böyük kahin, bizə rəhm eləyin. Bizə rəhm eləyin. Mənim günahım yoxdur. Kömək eləyin. Ey böyük kahin, mən günahsızam. Boş yerə hayküy salma. Ya gərək öz qanının bahasını ödəyəsən, ya da odda yanasan. Onu yandırmayın. Ey Fəddan cəmaatı, rəhm eləyin mənə, mən günahsızam. Ey Fəddan cəmaatı. Onu yandırmayın. Onun qan bahası nə qədərdir? Mən ödəyəcəm. Sən ödəyəcəksən? Yox, o özü İştarın düşmənlərindəndir. Sən özün İştarın düşmənlərindənsən. Əvvəlcə gərək öz qanının bahasını ödəyəsən. Bəs niyə məni tutmursunuz? Bizim ailənin tarixində diri-diri yandırılmaq birinci hal deyil. Vaxtilə babam İbrahimi də Nəmrudun əmri ilə o da atıblar. Bu vaxtacan cəzalanmamağının səbəbi əmirin qohumu olmağındır. Sən onun həm kürəkəni, həm də bacısı oğlusan. Deməli, hökumətin və əmirin yaxınları tanrılara hörmətsizlik eləyib, buna görə cəzasız qala bilərlər. Tez olun, tutun onu, tez! Babası kimi onu da, o da atın! Əl çəkin məndən, bıraxın məni! Dedim, əl çəkin! Bırakın onu. Müttəhimi də azad eləyin. Faris cəzalandırılmalıdır. Yaqub onun qan bahasını ödəyirsə, onu cəzalandırmağa ixtiyarınız yoxdur. Bırakmayın onu. Yaqub, sən Farisin qan bahası üçün 500 dinar verməlisən. Eybi yoxdur, mən ödəyəcəm. Allah dayım Labanın canını salamat eləsin. Qulaq as, axı sən nə vaxt başını bəlaya salmaqdan əl çəkəcəksən? Çox sağ olun. Sizə minnətdaram. Neynirsən? Çox sağ ol. Qan bahamı ödəməyənə kimi sənin üçün çalışacağam. Sənin yanında qalıb işləyəcəm, söz verirəm. Sən Farisin ailəsini xilas elədin. Sən bizə həyat bəxş elədin. Gəlin gedək, gedək. Yaxşı adamdır. Yazıq çox zəhmət çəkir. Neçə illərdir ki, İştar, Fəttan və Babil cəmaatından qurbanlıq alır. Əgər atan Laban bizə kömək eləməsəydi, hər ikimizi yandıracaqdılar. Faris əsl nicata çatmaq üçün gərək İştarı ibadətdən əl çəkib tək olan Allah iman gətirsin. İman gətirib Rahilə, gətirib. Ölümdən qutarandan bəri sidq ürəkdən iman gətirib. Bəs qonağımız nə vaxt gələcək? Tezliklə gələr ey Allahın elçisi, az qalıb. Neçə illərdir səndən olacaq evladımın həsrətindəyəm. Əgər Allah istəsə, bu intizar tezliklə sona yetər. İserdaya və onun yaxınlarına salam olsun. Salam olsun Yaquba. Minnətdaram. Görürəm İştarın məbədinə hədiyyə aparırsan. Tanrıları sevindirmək lazımdır. Yoxsa bu il yağışdan bir xəbər olmayacaq. Sizə elə gəlmir ki, bu tanrılardan daha çox xurmaya ehtiyacınız var? Bəziləri tanrılara hörmətsizlik eləməklə onların qəzəbinə səbəb olublar. Əvəzini isə biz ödəyirik. Yəni siz inanırsınız ki, İştar məbədində olan soyuq daş parçalarının iradəsi ilə yağış yağacaq? Sənin bu küfrün tanrıların qəzəbinə səbəb olub. Ona görə də biz yağış üzünə həsrət qalmışıq. Tanrıları təhqir eləməkdən əl çək, Yaqub. Niyə qadir və əzəmətli Allahdan uzaqlaşıb cansız daş parçalarına, gücsüz heykəllərə pərəstiş edirsiniz? Nəyə görə bu solmuş cisminizi tək olan Allaha təslim edib iman gətirmirsiniz? Ey böyük İştar, ey bərəkətli ilahə, sənin məbədini düşmənlərinin qanı ilə yuyacam. Bircə quraqlığı bu diyardan uzaqlaşdırıb, rəhmət yağışını Fəddan əhlinə yağdır. Ey böyük İştar, sənin məbədini düşmənlərinin qanı ilə yuyacam. Bircə quraqlığı bu diyardan uzaqlaşdırıb, rəhmət yağışını Fəddan əhlinə yağdır. Ey böyük İştar, cənab, ey böyük İştar, ey bərəkətli ilahə. O həmişə kimi İştar məbədin qarşısında durub tanrılarımızı təhqir eləyir. İserda yoldaşı və onun oğlu ilə söhbət elədi. Amma nə danışdıqlarını eşitmədim. Quraqlığı bu diyardan uzaqlaşdırıb, rəhmət Yaqub bu işdən əl çəkən deyil. Fəddan əhlinə yağdır. Ey böyük İştar, İştar, ey bərəkətli ilahə. Yaqub yenə də başlayıb. Ümidvaram tezliklə tanrıların qarğışına düçar olar. İndi onunla neyniyək? Sən Labanı bura çağır. Qalanı mənim boynuma. Tez ol, Labanı bura çağır. Cənab, İştar məbədinin baş kahini sizin məbədə gəlməyinizi xahiş eləyir. Ciddi məsələdir? Bəli, cənab əmir. Əl saxlayın. Əgər bir də oğurluq eləsən, şallağın altından sağ çıxmayacaqsan. Söz verirəm, bir də belə qələt eləməyəcəm. Açın onu. Mənlə gəl. Deyəsən, məsələ Yaqubla bağlıdır. Yaqub əməllərinə görə özü məsuliyyət daşıyır. Mən ona cavabdeh deyiləm. O bizim tanrılarımızın əleyhinə danışır. Bu kahinlərin işidir. Onlar Yaquba cavab verməlidirlər. Əgər bunu bacarmırlarsa, məni niyə narahat eləyirlər? Tanrıların tanrısı İştar qəzəblənib. Mən qıtlıq görürəm. Fəddan cəmaatını quraqlıq və ölüm bürüyəcək. Sinəsi dağlı məmurlar görürəm. Burada gözləyin. Gedin baş kahini çağırım. İştarı qəzəbləndiriblər. İştar ona olunan təhqir və küfürləri görüb qəzəblənib. Bir nəfər İştarı qəzəbləndirib. Bizim tanrılarımıza hörmətsizlik eləyənlər tezliklə cəzalandırılacaq. İştar qurbanlıq istəyir. Laban, niyə bacın oğlu Yaqubun küfrünün qarşısını almırsan? Cəmaatın inancı ilə siz məşğulsuz, onun cavabını da siz verin. Mən əmirəm, kahin deyiləm. Bir də ki, Yaqub əməllərinə görə özü məsuliyyət daşıyır. Amma o sənin bacın oğlu həm də kürəkənindir. Mən Fəddan vilayətinin əminamanlığına görə cavab deyəm. Bacım oğlunun əməllərinə görə yox. Elə buna görə də gərək onu yola gətirəsən. O Fəddanın asayişini pozub. Fəddan torpağının rahatlığını qaytar. Tezliklə qıtlıq bütün Fəddanı bürüyəcək. Bütün bu bədbəxtliklərin səbəbi Yaqubdur. Yaqub bu vaxta qədər mənim sürülərimin bərəkətli olmasının, onların saylarının artmasının səbəbkarı idi. Deməli, indi Fəddanın bədbəxtliyinə səbəb olur, hə? Ona görə ki, Yaqub tanrılarımıza qarşı çıxıb küfr eləyir. Yaqub əvvəllər də Babil tanrılarına iman bəsləmirdi. Bəs niyə o vaxt qıtlıq olmurdu? O vaxtlar o öz əqidəsini gizli saxlayırdı. Amma indi bunu açıq-aşkar bildirir. Cəmaatın içində İştarı təhqir eləyir. Onu susmağa məcbur eləməliyik. Məcbur eləməliyik? Bəli. Bu barədə düşün, Babil hökuməti sənə boşuna vəzifə verməyib. Deməli, məni əmirliyə kimin seçdiyini də bilirsiniz. Onda yaxşı olar bunu da biləsiniz ki, mən Babil hökumətindən göstəriş alıram. Sizdən və İştarın məbədindən yox. Əgər İştar məbədinin baş kahini bu macaranı Babildə açıqlasa, onda necə olar? Mən Yaqubla danışaram. Yaquba çatdır ki, əgər ona görə mənim ailəm hər hansı bir təhlükəyə düşsə, ona da, ailəsinə də od qoyacam. Anasına hürən küçük canavarlara yem olar. Danışığına fikir ver. Bu dəfə səni bağışlayıram. Amma gələn dəfə mütləq cəzanı alacaqsan. Əgər qıtlıq məhsullarımızın məhv olmasına səbəb olsa, Yaqubu da ailəsini də sağ qoymayacağam. Onsuz da elə indidən bu ilki məhsula ümid yoxdur. Salam ata, xoş gəlmisən. Salam ata, xoş gördük sizi. Nə əcəb Fəddan şəhərinin əmiri qızlarının görüşünə gəlməyə fürsət tapıb. Yaqub bu işlərdən nə vaxt əl çəkəcək? Nə olub ata? Yenə də İştarın kahinləri Yaqubdan şikayət eləyiblər? Deməli, Fəddanda yaranmış bu ixtişaş təkcə kahinlərin fitnə fəsadıdır. Yaqubunsa bu işdən heç bir xəbəri yoxdur. Özünüz bilirsiniz ki, Yaqub neynirsə Allahın əmrinə və peyğəmbərliyinin hökmlərinə əsasən eləyir ata. Onun İştar məbədinin 1000 illik ənənəsi ilə nə işi var? Əgər Yaqub babasının dinini təbliğ eləmək istəyirsə, buyursun eləsin. Lap elə, birinci mənim ailəmlə başlasın. Axı, məbədin cəmaatı onun nəyinə lazımdır? Atacan, siz səhv düşünürsünüz. Onların da təbliğata ehtiyacı var. Ata, Yaqub tək Allahlıq dininin təbliğatçısıdır. Bu, onun atası İshaqın və babası İbrahimin dinidir. Əgər sizin vəzifəniz Fəddan əhalisinin əsayişini və təhlükəsizliyini qorumaqdırsa, onun da vəzifəsi təbliğatdır. Görürəm ki, siz də onun kimi düşünməyə başlamısınız. Əgər mən vəzifəmə əməl eləməli olsam, onda gərək siz çöllü biyabanda didərgin qalasınız. Ata, mən də, bacım Ləya da öz həyat yoldaşımızın dinini qəbul eləmişik. Ona görə də biz ona bu çətin işdə arxa olacağıq. Siz hamınız dəli olmusunuz. Niyə axı məni düşünmək istəmirsiniz? Əgər İştarın baş kahini Babilə mənim bacım oğlunun Fəddanda İştar məbədinin əleyhinə apardığı təbliğatı barədə xəbər aparsa, heç bilirsiniz mənim baş mənə oynaçarlar? Yaqubun Allahı Babil məbədlərinin sahiblərindən daha qüdrətlidir. Buna görə yaxşı olar ki, biz də, siz də daş heykəllərdən yox, öz Allahımızdan qorxaq. Mənim nə onun Allahı ilə işim var, nə də kahinlərin. Demək istəyirəm ki, Yaqub məni Fəddan cəmaatının gözündə baş aşağı eləməsin. Nə oldu Rahilə? Rahilə. Rahilə, Rahilə, nə oldu qızım? Rəngi niyə dəyişdi? Vaxtı çatıb. Bəlhə, qabiləni çağır. Kömək eləyin. Paris. Bəli, cənab. Çudon çölünə get, Yaquba xəbər ver ki, tez bura gəlsin. Tez elə. Mənim atımla get. Gəlin güləşək. Görək kim qalib gələcək. Cəld olun. Hə. Başla görək. Atamın canişini mənə. Mənə qalib gələ bilməzsən. Gəl görüm. Səndən qorxmuram. Çobanlıq mal-qaranı idarə eləmək, peyğəmbərlik isə insanları hidayət eləməkdir. Bəlkə də buna görə peyğəmbərlərin çoxu çoban olublar. Mən İsrail övladlarımı qoyun quzu ilə birgə səhraya gətirdim ki, yol göstərməyi öyrənsinlər. Görəsən, niyə mənim varislərim olan Bəni İsrail övladları zorakılığı üstünlüyü və şücaət hesab eləyirlər? Halbuki mən onlara zorakılığı öyrətməmişəm. Mən səndən güclüyəm. Canişin özüm olacağım. Qalxın, qalxın. Atamın canişin özüm olacağım. Qalx Şamun, qalx. Ailənin başçısı, həm də mənim davamçım, gücü yox, zoru yox. Allahı hamıdan çox sevən adamdır. Babalarınız İbrahim və İshaq ən fəzilətli idi, ən güclü yox. Nə olub? Sürünü özünüz gətirin. Atam hara getdi? Narahat olmayın. Sürünü yığın qayıdıraq. Bəlhə? Bəli. Rahilə sənin günündür? Bəli. Rahilə ilə münasibətin necədir? Yaxşı idi. Uşaqları olmadığı üçün bu günə qədər Rahilə də, Yaqub da mənə qarşı yaxşı idilər. Amma bilirəm ki, əgər onların övladları olsa, heç biri məni adam yerinə qoymayacaq. Niyə belə düşünürsən? Yaqub və Rahilə çox yaxşı insanlardır. Yaqub Rahiləni çox sevir. Uşağı olandan sonra daha çox sevəcək. Onu o biri qadınlarından üstün tutacaq. Məyər neçə yoldaşı var? 4 yoldaşı: mən, Leya, Zülfa və Rahilə. Deyirsən unudacaq? Bəli, məni, Leya və Zülfanı unudacaq. Biraz tələs. Əgər geciksək, bütün bəlalar mənim başımda çatlayacaq. Mən Yaqubu ədalətli və mehriban kişi bilirəm. Paxıllıq eləməyin əvəzinə biraz da məhəbbətini artırsan, yenə də səni sevər. Məsləhətimə qulaq as, qızım. Salam olsun cənab Labana. Sənə yaxşı mükafat verəcəm. Rahilə və uşağını səndən sağ-salamat istəyirəm. Narahat olmayın. Öz işimi yaxşı bilirəm. Narahat olma. Allah böyük və mehribandır. Rahilə! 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 O huşunu itirdi. Rahilə! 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 Olmaya. Rahilə tanrıların qəzəbinə düçar olub. Uşağı götür. Rahilə xalanız üçün dua eləyin. Sizin duanız tez qəbul olar. Niyə heç nə eləmirsiniz? Kimsə İştarı qəzəbləndirib. Atəş, od və qan görürəm. Dəhşətli ölüm fırtınası hər yeri bürüyüb. Küfrün atəşi birinci kafirləri tutacaq. Tanrıları təhqir eləyən tezliklə cəzasına çatacaq. Bəlkə o tanrıların nifrətinə görə bugünə qalıb. Gördün, istər məbəddə necə qarğış eləyirdi? Hə, deyirdi bu atəşin şöləsi birinci kafirləri tutacaq. İştara və tanrılara hörmətsizlik eləyən hər bir kəs tezliklə cəzasına çatacaq. Rahilənin vəziyyəti necədir? Heç də yaxşı deyil. Bir iş görün. Rahilənin halı pisdir. Sakit olun. Bizim Allahımız var. O necə istəsə, elə də olacaq. Cəmaat kinayə ilə deyir ki, Rahilə istərin cadusuna düçar olub. Lap yaxşı. İndi görərik mənim Allahım güclüdür, yoxsa istərin. Rahilədən müğayət olun. İndi qayıdıram. Hara gedirsiniz? Bizi bu halda tək qoymayın. Narahat olmayın. Mən biraz tək qalmalıyam. Sən öz Allahınla nə istəyirsən elə. Amma mən əlimi əlimin üstünə qoyub otura bilmərəm. Həkim, dərman, nə bilim, nə isə eləmək lazımdır. Elə mən də təbib sorağına gedirəm. Həqiqi təbib sorağına. O həm Fəddan cəmaatının, həm də mənim qızlarımın bəlasına çevrilib. Heç bilmirəm onunla neyniyim. Niyə istər çağırmırlar? Axı Qabilə bacarmadı. Düz deyirsən. Cənab Laban, istərin arxasınca adam göndərin. O çox bacarıqlıdır. Əgər gəlsə yaxşı olar. Ged gör istər gəlmək istəyir. Hər nə istəsə verərəm. Ona de Laban dedi ki, əgər qızıma kömək eləsə, söz verirəm, Yaqubu Fəddandan çıxarıb İştarın məbədini onun şərrindən azad eləyəcəm. Get. Yaqub Babil tanrılarının qəzəbinə düçar olub. Böyük İştara qarşı küfr eləməyin sonu budur. Kəs səsini! Yaquba de ki, niyə öz Allahından yardım istəmir? Mən onun yerində olsaydım, çətin vaxtında öz tanrımı unutmazdım. Məni cənab Laban göndərib, Yaqub yox. O söz verdi ki, əgər qızına kömək eləsəz, Yaqubu Fəddandan çıxaracaq. Mənim fikrimcə yaxşı fürsətdir. Fəddan cəmaatı əzəmətli İştarın və məbədin qüdrətli cadugərinin gücünü görməlidirlər. Əgər Rahilə kömək eləsəz, şübhəsiz Fəddan cəmaatının imanı artacaq və buranın qızıl gümüşlə dolduracaqlar. Elə Rahilə ölsə də belə olacaq. Elə isə qoy ölsün. Çox yaxşı. Ged elə bunu cəmaata de. De ki, Rahilənin ölümü İştara küfrün nəticəsidir. Hər kəs İştara hörmətsizlik eləsə və tək Allahlığa meyl göstərsə, sonu ölümdür. Rahilənin də, uşağının da ölümü ilə Fəddana yağışda yağsa, lap yerinə düşər. Əgər özünə gəlməsə, hər ikisi öləcək. Bu tüstü onu ayıltmaq əvəzinə öldürür. Sən getmirsən? Yox, işin sonunu bilmək istəyirəm. Görüm Yaqubun Allahı qalib olacaq, yoxsa məbədin tanrısı? Bu ki məlumdur. Qələbə İştarındır. Laban, mənə niyə əziyyət vermisən? Yaqub deyirdi, onun qüdrətli və bənzərsiz Allahı var. Bəs niyə ondan yardım istəmir? Rahilənin canı sənin əlindədir. Ona kömək elə. Heç ağlıma da gəlməzdi ki, Yaqub bu tezliklə ehtiyaclı əllərini İştarın məbədinə tərəf uzadacaq. Necə də boş xülyadır. Bu yanlış fikir hardan ağlına gəldi? Tezliklə bu yanlış fikir həqiqətə çevriləcək. Az sonra yoldaşının və uşağının ölümünü müşahidə eləyəcəksən. Həyat və ölüm Allahın ixtiyarındadır. İstərin yaxud İştarın yox. İstərdən mən xahiş eləmişəm bura gəlsin. Rahilənin vəziyyəti çox ağırdır. Rahilənin öz Allahından başqa heç bir kəsə ehtiyacı yoxdur. Mənim evimdən çıxın! Çıxın! Səbirli ol, Yaqub, səbirli ol. Çıx deyirəm sənə. Yoldaşın da, uşağın da bu gecə məhv olacaq. İştarın qəzəbi sənin də, əzizlərinin də ölümünə səbəb olacaq. Rahilə sənin duanla dünyaya gəlməyib ki, sənin qarğışınla da getsin. Çıx buradan. Ey Fəddan cəmaatı! Bu nə sizə rəhm eləyir, nə də öz arvad uşağına. Onun küfrü sizə acılıq, ailəsinə ölüm gətirəcək. Tezliklə İstərin cadusunun təsirini və İştarın qüdrətini görəcəksiniz. Əgər mənim qızımın başına bir iş gəlsə, vay sənin alına.